Salam əziz xanımlar, kanalımıza xoş gəldiniz. Şahlı İlqut butikdən gözəl hicab geyimləri ilə sizlərin qarşısındayıq. Gördüyünüz gibi mağazada bir-birindən gözəl hicab geyimləri var. Gündəlikdə geyinə biləcəyiniz rahat əlbisələr sizlərin qarşısında və almaq üçün dükkana müraciət edə bilərsiniz. Butik Neftçilər metrosunda Lotus Ticaret Mərkəzi kontakt homla üzbəüzdə yerləşir dostlar. Buyurun sizdə müraciət edin əziz xanımlar, rəngləri və ölçüləri mövcuddur. Yeni videolar üçün kanalımızı izləmədə qalın.